Real sizə Hadrutdan xəbər verir. Belə ki, Azərişıq Açıq Səhmdar Cəmiyyətinin təşkilatçılığı ilə ümumili lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş yarış keçirilir. Yarış türk dilli gənc energetiklər arasında keçirilir. Qeyd edim ki, yarış oktyabrın 18-də öz işinə başlayıb. Bugün artıq yarışın ikinci günüdür. Yarışda hansı komandalar iştirak edəcək, hansı ölkədən olan komandalar iştirak edir? Bütün bunlar barədə bizə ətraflı məlumatı Mətbuat xidmətinin rəhbəri Vaqif Mustafayev verəcək. Xoş gördük Vaqif müəllim, sizi Hadrutda xoş gördük. Yarış haqqında istərdik məlumatları bizlə bölüşəsiz. Yarış əsas məqsəd təbii ki, türk dilli ölkələrin energetiklərinin, xüsusilə gənc energetiklərinin belə deyək, qarşılıqlı fikir mübadiləsini, öz peşələri sahəsində, spesifik bir peşədir təbii ki, bildiyimiz kimi, elektroenergetika sahəsi, bu sahə və dayanmadan, durmadan inkişafda olan bir sahədir və konkret olaraq bu türk dilli ölkələr, onların öz ölkələrindəki o peşə yenilikləri, elektroenergetika sahəsindəki yenilikləri nələr var, onların bir fikir mübadiləsi olaraq aparılması, qarşılıqlı şəkildə təcrübə mübadiləsi və eyni zamanda bunu bir qədər yarış formasına salmaqla da ki, tam mövcud olan problemlərə müxtəlif ölkələrin energetiklərinin yanaşması necədir, onları tam hər hansı bir qəza halında onun aradan qaldırılması üsulları necədir, hansı fərqli yanaşmalar var. Bütün bunların hamısı izlənilir, müsiflər də var həmin ölkələrdən, hər bir ölkənin yarış komandalarla yanaşı, hər bir ölkədən bir müsif də var və onlar tərəfindən qiymətləndirilir. Təbii ki, yenə deyirəm, burada əsas qardaşlıqdır. Təbii ki, əsas türk dilli ölkələr iştirak edirlər. Türkiyədən hətta iki komanda iştirak edir. Yenə də deyirəm, əsas məqsəd qarşılıqlı şəkildə təcrübə mübadiləsidir və əməkdaşlığın daha da sıxlaşdırılmasıdır. Vaqif müəllim, burada neçə ölkədən neçə komanda iştirak edir ümumilikdə? Deyim, Türkiyə iştirak edir iki komanda ilə. Qazaxıstan, Qırğızıstan, Özbəkistan, hətta Tatarıstan burada komandalarla təmsil olunurlar. Eyni zamanda Azərbaycan komandası da iştirak edir. Çox sağ olun, təşəkkür edirik məlumata görə. Qeyd edim ki, müsahibim Azərişıq Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Vaqif Mustafayev idi. Bizim hələ ki Hadrutdan sizə çatdıracaqlarımız bu qədər.